Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bu gün sizə bak, belə bir şəxsi tikili ev çəkib təqdim edirəm. Evimiz yerləşir Xırdalan şəhərində Uğur Marketə yaxın bir ərazidir. Evimizin dərvezəsi həyətdə rahat bir 2 dənə maşın yerləşə bilərməsi ilə artalamaşı ilə. Evin altı zirzəmidir, hündür bir ərazidir. Tam qoşada şəvdi. 6 daş kürsü üzərində tikilib Çoxdan ki evdir. Harda səbəb 20 il nevidir. Ev çox böyük evdir. Bu evi göstərim. Bütün fəzrlərin dəmir röştkası vurulub, gördüyünüz kimi 20 ildən yuxarı burada yaşayış olub. İndi çıxıblar evdən. Ev təmir olunub, yerdə çıxıb satışa. Məsimdə evi üçün göstərim, bax sizin də. Bu bizim qonaq otağıdır. Belə bir iri qonaq otağıdır o otağın pəncərəsi öz həyətinə baxır. Kombi sistemləri çəkilib. Bu evin təmiz içi 118 kvadratdır. Çöldən ölçü salsaq, gerçi çıxır harda isə 130 kvadratdır. Ən yəni, əsəbi özü deyir ki, evin içi 118 kvadratmetrdir. 4 otaqlı evdir. Bir də otaqla irliyində baxırıq. Burda hamamla ayaq yoxudur. Bu aksessuarları qoyulacaq yer. Şey. Tez aksessuarlar alınır, qoyulur içinə. Evimizin 3-cü otağıdır. Burda mətbəx. Evin iri bir mətbəxi. Bütün pəncərlərin hamısı İşə oldu. Qabağın heç bir mane kəsib eləmir. Və sonuncu, bu da ki, sonuncu 4-cü otaqdır. Bu 4-cü otaqdır. İri 4-cü otaq. Qiyməti 85.000 manat. Kim alsa, Allah xeyir versin. Belə bir ev. Səid bəy də qiymətləndirməsin. Səidinin yaşayış ərazisidir. Ətrafı tam yaşayış He didn't even look at the sound.